إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Sual verilir ki, insan Allah'tan takvalı, səbirli olmağı istəyirsə, amma lazımı anda o səbri, takvanı göstərə bilmirsə, belə də yalancı sayılır mı? Deməli, insan dua etməlidir. Bu, xeyirli əxlaqı, gözəl əxlaqı insan Rəbbindən istəməlidir. Və dua etməklə yanaşı, yəni əhl-i sünnədə bu var ki, dua ilə yanaşı səbəblərdən tutmaq. Səbəblərdən tutmaq. Səbəblərdən də tutmaq lazımdır, çalışmaq lazımdır. Əgər insan dua edərsə və həmçinin səbəblərdən də yapışarsa, inşallah müvəffəq olar. Çünki səbir barəsində Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, وَمَنْ يَتَصَبَّرْ يُصَبِّرْهُ اللّٰهِ Yəni, kim səbirli olmağa çalışarsa, Allah-u Teala onu səbirli edər. Yəni, insan var, yaradılışdan səbirlidir. İnsan da var, səbirsizdir. Amma çalışmaqla o səbir əxlaqına yiyələnə bilir. Artıq yox, deməsin ki, məndə alınmır, məndə xarakterdir, yox. Deməli, çalışarsa, onu əldə edə biləcəkdir. Vəmən yətəsabbar, yəni səy göstərir, çalışır. Kim çalışarsa, Allah-u Teala onu səbirli edər. Kim öyrənməyə çalışarsa, Allah-u Teala onu öyrədər. Yəni, çalışmaqla insan... Yəni, bu əxlaqa yiyələnə bilir. Və bunun savabı o birisindən daha böyükdür. Yəni, insan var fitrətindədir. Həyalı olmaq, səbirli olmaq fitrətindədir. Və insan da var, bunun fitrətində deyil. Yəni, insan səbirsiz insandır və deyil, həya baxımından problem var, amma çalışır həyalı olmağa, çalışır səbirli olmağa və çalışdığına görə nəfsə ağır gəldiyi üçün onun savabı da daha böyükdür. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم